Qazaxın 7 kəndinin Azərbaycana geri qaytarılması ilə bağlı Ermənistan parlamentində qapalı müzakirə aparılıb. Erməni deputat Anna Qriqaryan iclasnamanı rəsmi İrəvanı bu mövzu ilə bağlı ictimaiyyəti aldatmamağa çağırıb. Bu barədə Ermənistan mətbuatı parlamentdəki mötəbər mənbəyə istinadla xəbər yayıb. Anna Qriqaryan öz çıxışı zamanı Ermənistan hakimiyyətinin Naxçıvanın Kərki, Qazaxın yuxarı və aşağı Əskifarı da daxil olmaqla 7 kəndi, o cümlədən Xinzirək kəndlərinin Azərbaycanın nəzarəti altına vermək istəyini açıqlayıb. Belə bir sənədin artıq imzalandığı bildirilir. Gələcəkdə İrəvanın bütün Qarabağı Azərbaycanın ayrılmaz hissəsi kimi tanıyacağı da istisna olunmur. Ermənistan hakimiyyəti Əskifara məsələsi ilə bağlı suallar içindədir. Xalqa artıq hər şeyi düz danışmağın vaxtıdır, deyə o bildirib. Qeyd edək ki, Kərki ilə bərabər Qazaxın Sofulu, Bərxudarlı, Buğani Sayırıq, Qızıl Hacılı, Yuxarı Əskifara, Aşağı Əskifara və Xeyrimli kəndləri Azərbaycanın esklavlarıdır.